Xoş gördük hər biriniz, əziz dostlar. Seçki öncəsi bu müraciətimi mən xüsusilə bizim müşahidəçilərimizə, məntəqə sədrləri və üzvlərinə, eləcə də digər seçkidə iştirak edən vətənə bağlı, xalqa bağlı olan insanlara edirəm. Bilirsiniz ki, müxalifət, xüsusilə də Milli Şura və Azərbaycan Xalq Cəbhəsi Partiyası seçkiləri baykot etdiyindən və bu baykot qərarının heç bir nəticəsi olmadığından çox aqressivləşiblər. Onlar seçkilərə getmiş digər siyasi partiyaları hədəfə almaqla yanaşı, Azərbaycan xalqını da seçkilərdən, seçki məntəqəsinə gedib səs verməkdən çəkindirmək üçün də azğın bir plan həyata keçirməyə çalışırlar. Əli Kərimli bilirsiniz ki, artıq müraciət edib tərəfdarlarına, həmin tərəfdarları da seçki günündə əllərində kameralarla, müxtəlif tədbirlərlə valideynlərimizi, müəllimlərimizi, müşahidəçilərimizi, seçki komissiyalarının üzvlərini, sədrlərini təhqir etməyə hazırlaşırlar. Buna hazır olaq. Biz bu prosesin təbii ki, qarşısını ala bilmərik. Onları kütləvi şəkildə həbs də edə bilməzlər. Amma vətəndaş olaraq hüquqlarımızı bilib onlara qarşı mübarizə aparmalıyıq. Və çox xahiş edirəm ki, Yeni Azərbaycan Partiyasının fəalları, vətənini, dövlətini sevən hər bir gənc bu videonu müşahidəçilik edəcək, seçki məntəqələrində seçki aparacaq bütün bizim vətəndaşlarımıza WhatsApp vasitəsilə, Facebook vasitəsilə göndərsinlər, paylaşsınlar ki, onlar bilsinlər, biz Əli Kərimli kimi və onun trolları kimi, Meydan TV kimi, Azadlıq qəzeti kimi antimilli ünsürlərə qarşı necə mübarizə aparacaq. Birinci başlayıram müşahidəçilərdən. Əziz müşahidəçilərimiz, çox aktiv və diqqətli olun. Bilirsiniz ki, seçki məcəlləsində müşahidəçilərin hüquqları ilə bağlı xüsusi maddələr var. Mən o maddələri bu videoda xırda-xırda göstərəcəm ki, sizin hər biriniz biləsiniz. O, seçki məcəlləsinin həmin maddələri sırasında müşahidəçilərin həm edə biləcəyi, həm də edə bilməyəcəyi maddələr xüsusilə əks olunub. Mən təbii ki, edə bilməyəcəyi və onun üçün, müşahidəçilər üçün qadağan olunan məsələlərdən danışacağım. Bunu nə üçün edirəm, əziz müşahidəçilərimiz? Biləsiniz ki, müxalifətin xüsusi öyrədilmiş müşahidəçiləri gəlib məntəqələrdə səs-küy salıb məntəqənin işini pozmağa çalışacaqlar. Bunu biləsiniz ki, ilk növbədə hər bir müşahidəçi seçkini əyləşərək, müəyyən məsafədə qoyulmuş stulda oturaraq müşahidə etməlidir. O müşahidəçi otursun, öz qeydiyyatını aparsın, video çəkilişini etsin, amma ayağa qalxıb seçki komissiyasının üzvlərinin işinə mane olmağa heç bir hüququ çatmır. Belə olacağı təqdirdə, əziz müşahidəçilərimiz, sizin hər biriniz aktiv olun. Qalxın ayağa, ilk olaraq onu yerində əyləşib seçkini sakit şəkildə izləməyə dəvət edin. Əgər görsəniz ki, bu insan Əli Kərimli kimlərin təlimatı ilə çox həyasızcasına addımlar atır, o zaman seçki məcəlləsinin maddəsinə istinad edin, müşahidəçiyə qadağan olunan maddələri, hərəkətləri ona bir daha göstərin. Eləcə də cinayət məcəlləsinin 59 və 160-cı maddələrini ona xatırladın. Və çox xahiş edirəm ki, müxalifət müşahidəçilərinə qarşı qəddar olun, amansız olun, necə ki onlar sizə qarşı olurlar. Aktlaşdırın, akt yazın, 5 nəfər, 10 nəfər müşahidəçi bir yerdə imzalayın və orada bir daha göstərin ki, cinayət məcəlləsi ilə bir qrup şəxsin və yaxud da ki, bir şəxsin bilərəkdən seçki komissiyasının işlərini pozmağa görə 2000 manatdan 3000 manata qədər cərimə gözləyir. Eləcə də 6 aydan 3 ilə qədər həbs cəzası gözləyir. Bu müxalifətçilər bunu bilməlidirlər və həmin aktı komissiya sədrinə təqdim etməklə tələb edin ki, polislər məntəqəyə gəlsinlər və həmin müşahidəçiləri məntəqədən kənarlaşdırsınlar. Əziz dostlar, əziz gənclər, seçkilərin sabit, sakit keçməsi üçün canını qurban verməyə belə hazır olan gənclərimizə müraciət edirəm. Siz görsəniz ki, Meydan TV kimi antimilli ünsürlər, hansısa erməni mənbəsi hesabına formalaşan, maliyyələşən televiziyalar, görsəniz ki, seçiciləri çəkməyə çalışırlar, onları məcbur etməyə çalışırlar ki, hansısa bir namizədin xeyrinə və yaxud da əleyhinə ifadə işlətsinlər və yaxud da ki, seçki məntəqələrinin həyətlərində durub, onları seçki məntəqələrinin daxil olmasına qoymasınlar və o zaman hərəkətə keçin. Həmin o jurnalistlərə bir daha hüquqlarını xatırladın.
heç birinə barmağınız belə dəyməsin. Çünki onlar bunu gözləyirlər ki, siz onlara bir barmağınızla belə toxunasınız, onlar hayküy salsınlar, şüvənlik salsınlar. Onların məqsədi elə bundan ibarətdir. Siz onlara hüquqlarını başa salın. Siz onlara kütləvi informasiya vasitələri haqqında qanunun 60-cı maddəsini xatırladın ki, heç kəsin icazəsi olmadan onun şəklinin və videosunun çəkilməsi yol verilməzdir və bu, cinayət məcəlləsi ilə məsuliyyət daşıyılır. Bunu jurnalistə xatırladın və əgər jurnalist bununla bağlı hər hansısa bir xəbərdarlığı nəzərə almasa, o zaman məntəqə ərazisində olan polislərə müraciət edin. Əziz valideynlər, əziz müəllimlər, əziz gənclər, hüquqlarınızı müdafiə etməyə başlayın. Heç nədən də qorxmayın. Siz dövləti və dövlətçiliyi müdafiə edirsiniz. Bunu biləsiniz. Sizə əgər jurnalist, müxalifət müşahidəçisi təzyiq göstərirsə, barmağınızı yoxlamağa çalışırsa, şəxsiyyət vəsiqənizə baxmağa çalışırsa, bilin ki, o adam təxribatçıdır. Bilin ki, o insan sizin videonuzu, şəklinizi çəkib, sosial şəbəkəyə yerləşdirib, təhqir etdirəcək. Ona görə də önləyici tədbir alın. Polisə müraciət edin həmin dəqiqə, ərizə yazın yerində, şikayətinizi bildirin ki, sizin icazəniz olmadan sizi kameraya çəkir, şəklinizi çəkir. Siz onu polis vasitəsindən məsuliyyətə cəlb etməyə cəhd göstərin, çalışın. İnanın ki, sizin ətrafınızda olan insanlar da sizə dəstək verəcəklər. Məhz bu müraciəti ona görə edirəm ki, bir daha qeyd edirəm. Hörmətli müşahidəçilərimiz, hörmətli valideynlərimiz, müəllimələrimiz, hörmətli komissiya üzvləri, Seçki məcəlləsində və cinayət məcəlləsində maddələr var ki, hüquqlarımızı çox ciddi şəkildə qoruyur. Bu hüquqlarımızı bilməliyik. Bu hüquqdan istifadə edin. Hər biriniz mübariz olun. Mübarizə aparın. Bilin ki, bu seçkilər Azərbaycan üçün bir demokratiya sınağıdır. Əli Kərimli və onun kimilər, Osman qızı olsun, Qənimət Zahid olsun, Cəmil Həsənli olsun, xaricdən xüsusi tapşırıq alıblar ki, bu seçkini postunlar. Təsadüfü deyil ki, Avropa Şurası Parlament Assambleyası Azərbaycan əleyhinə qərar qəbul etməklə öncədən Azərbaycanda keçiriləcək parlament seçkilərinin nəticələrinə təsir göstərməyə çalışır. Çünki Azərbaycanın müstəqil siyasətinə heç bir halda təsir göstərə bilmirlər. Onlar İlham Əliyevin siyasətinə heç cürə təsir göstərə bilmirlər. Onu heç cürə kompromisə, güzəştə getməyə məcbur edə bilmirlər. Ona görə çalışırlar ki, Əli Kərimli kimlərin vasitəsindən istifadə edib, sizləri psixoloji olaraq seçkidən yayındırıb, uzaqlaşdırıb, Azərbaycan dövlətinə zərbə vursunlar. Heç bir halda buna imkan verməməliyik. Əziz valideynlər, əziz müəllimlər, əziz müşahidəçilərimiz, əziz gənclərimiz, hörmətli komissiya üzvləri, seçki komissiyalarının səhər rəhbərləri, siz bu həqiqəti, bu reallığı başa düşün və xahiş edirik ki, seçkilərdə daha mətin, daha mübariz olun. Bilin ki, Qarabağda, Səngərdə döyüşən əskərlər qədər də biz burada döyüşürük bu insanlarla. Biz dövlətçiliyimizin, demokratiyamızın, sakitliyimizin qorunması üçün bir məsuliyyət daşıyırıq. Ölkəmizin müstəqilliyin qorunmasının məsuliyyəti yalnız prezidentin üzərində deyil. Biz sadə insanların da, biz xalqların da əsas məsuliyyəti, əsas vəzifə borcu, mənəvi borcu məhz bu müstəqilliyi, sakitliyi qorumaqdır. İnanın ki, demokratiya mahnıları hər biri yalandır. Gürcüstan ərazisinin yarısını itirdi, Ukrayna ərazisinin yarısını itirdi, Moldova ərazisinin yarısını itirdi, Liviya 5 yerə parçalanıb, Suriya 6 yerə parçalanıb, İraq 3 yerə parçalanıb, İran çalxalanır. Bunlar demokratiyadır mı? Bunların hər biri yalançı mahnılardır. Bunlara inanmayın, dövlətimizi qoruyaq, millətimizi qoruyaq, səsimizi qoruyaq və Əli Kərimli kimlərə qarşı mübarizə aparaq. Sağ olun dostlar, hələlik.